Putin ilk növbədə müharibəyə görə məsul olan iki şəxsi siyasi səhnədən faktiki əvvəlki önəmli yerindən uzaqlaşdırdı. Deməli, Təhlükəsizlik Şurasının katibi olan uzun illərdir ki, bütün hüquq mühafizə orqanlarına, xüsusi xidmət orqanlarına işi koordinasiya edən Patrushev de facto siyasi səhnədən götürüldü. Düzdür, o formal olaraq prezidentin köməkçisi kimi qalır. Amma bilirsiniz, hansı işlərlə məşğul olacaq? Deməli, gəmiçiliyi kurasiya eləyəcək. Bu, əslində o deməkdir ki, Patrushev de facto pensiyaya göndərilir. Yəni, yanımda ol, nəzarət eləyəcəm, çox uzağa gedib fitnə çıxarma, mesaj bundan ibarətdir. Amma artıq təsəvvür eləyin, bütün güc strukturlarını, hüquq mühafizə orqanlarını koordinasiya eləyən bir şəxs indi sadəcə prezident köməkçisi olacaq və dediyim kimi, az əhəmiyyətli bir sahə ilə məşğul olacaq. Bu, əslində, Patrushevin vurulmağı deməkdir. Düzdür, Şoygu haqqında qərar bu qədər sərt deyil. O, Patrushevin yerinə gətirilib, o, deməli, bütün Təhlükəsizlik Şurasının katibi olacaq. İlk baxışda onun vəzifəsi belə kiçilmiş kimi görünmür, amma Müdafiə Nazirliyinin rəhbərliyi tam olaraq götürülür. Baxın, Şoygunun bir müavini Timur İvanov həbsdə. Başqa müavinlər, üç müavini artıq mən bu müsahibəni verənə qədər istifa veriblər. Özləri könüllü ərizələrini yazdılar, çünki yeni nazir təyin olunub və başa düşürlər ki, Şoygu gedib, onun komandası da gedəcək. Müdafiə Nazirliyinin Kadrlar İdarəsinin rəisi o da həbsdə və yeni həbslər də gözlənilir. Bütövlükdə Müdafiə Nazirliyi demək olar ki, darmadağın edilir. Nə deməkdir bu? Bu o deməkdir ki, bir, Putin nəhayət imkan tapıb, demək, həm orduda, həm təhlükəsizlik sahəsində ona yanlış məlumat verib, müharibədə uğursuzluqlara əsas yaratmış şəxsləri cəzalandırıb. Xüsusilə Patrushevin böyük rolu olub ki, deməli, Rusiya-Ukrayna savaşı ilə bağlı yanlış hesabatlar tərtib olunub və Ukraynada Rusiyanı asan bir qələbənin gözlədiyini təbliğ eləyənlərdən biri olub. Şoygu isə Rusiya ordusu haqqında reallığa uyğun olmayan çox belə üstün hesabatlar təqdim eləyib və sonra müharibə başlayandan sonra Putin bir daha əmin olub ki, əslində Rusiyada korrupsiyada dövlət siyasətidir. Bütün sahələrdə korrupsiya var. Amma axı indi orada ölüm-dirim savaşı gedir. Amma buna baxmayaraq, deməli, Putinə məlumat verilib ki, bu ölüm-dirim savaşı günlərində belə Rusiya Müdafiə Nazirliyində yenə də korrupsiya cövlan edir. Və indi Putin hər tərəfdən narahatdır ki, sanksiyalar ölkənin iqtisadi gücünü əlindən alır. Burada, belə deyək, hər bir milyonun, hər bir bəlkə rublun önəmi var və belə bir vaxtda Rusiya Müdafiə Nazirliyinə rəhbərliyi eləyən dəstə hamısı varlanmaqla məşğullar. Bu savaşın gedişində belə varlanırlar. Təsəvvür edirsiniz, indi keçmişdə nə eləyiblər, eləyiblər. Bu savaşın gedişində belə onlar o müqavilələrdən, sifarişlərin verilməsindən özləri üçün fayda götürüblər. Ona görə də deməli, faktiki bu iki şəxs vuruldu. Patrushev daha sərt vuruldu və bu nə ilə bağlıdır? Bunun siyasi tərəfindədir. Siyasi tərəfi odur ki, o bir vaxtlar oldu ki, Putinin ən ağır zamanları, demək, o zaman Wagnerçilərin üsyanı olmuşdu, Prigojin qiyamı yadınızdadır da. O zaman ki, Rusiya ordusu müdafiə xəttini saxlaya bilmirdi, Ukrayna ordusu hücumdaydı. O zamanlarda Rusiya və dünya mətbuatında nə müzakirə olunurdu? Putin devriləcək və Putin devriləndə hansı variantlar müzakirə olunurdu? Kimlərin adı çəkilirdi? Deməli, ya Prigojinin qiyam yolu ilə Putin hakimiyyətini devirib özü və özünün dəstəsi ilə hakimiyyətə gələcəyi vurğulanırdı. Yaxud da, deməli, ya ordunun ölkəyə rəhbərliyi götürəcəyi müzakirə mövzusu idi, ya da xüsusi xidmət orqanlarının Patrushevin başçılığı ilə dövlət hakimiyyətinə əl qoyacağı danışılırdı. Yəni, Putin özünə gəldi, deməli, mintləri bərkitdi, növbəti dəfə seçkini keçirdi. Şov şəkilində olsa da, saxta şəkildə olsa da, hakimiyyətini möhkəmləndirdi, Prigojinlə məsələni bildiyi formada həll elədi, Navalni ilə məsələni bildiyi formada həll elədi və indi oturub xatırladı ki, bu ölməmiş ayının dərisini bölüşənlər var idi. Kimin arasında bölüşdürülürdü bu ölməmiş ayının dərisi? Patrushevlə Şoygunun arasında. Əsas namizədlər kim idi? Patrushev, Şoygu.
Deməli, indi əslində Putin öz komandasına mesaj verir ki, uzun müddətə o hakimiyyətdə qalmaq fikirlədir. Heç kim varis planı da düşünməsin. Və Patruşevə nümayişkarına şəkildə hal-hazırda o göstərilən künc, onu faktiki küncə qoydular. Bu, onun qisasıdır ki, Putinin ən ağır zamanlarında Patruşev özünü ikinci adam kimi və hakimiyyətə əsas iddialı kimi təqdim edirdi. Bax, ona görə də bu məsələnin siyasi tərəfi belə oxunmalıdır. Müharibə baxımından bu belə oxunmalıdır ki, faktiki Putin müharibətəki uğursuzluğu, o cümlədən kəşfiyyat uğursuzluğunu etiraf edir. Əlbəttə ki, başqa cür Şoyğunu dəyişə bilmirdi. Şoyğu ilə şəxsi dostluqları var. Və yeri gəlmişkən, Patruşevdən fərqli olaraq Şoyğunun daha üstün mövqeyə gətirilməsi, Təhlükəsizlik Şurasının katibi vəzifəsinə gətirilməsi nə deməkdir? Deməli, Şoyğunun faktiki imkanı yoxdur FSB-yə nəzarət eləsin. Çünki FSB ilə onun rəhbərliyi elədiyi qurumun arasında həmişə intriq olur. Ona görə də, yəni Şoyğu o vəzifədə Patruşev qədər güclü olmayacaq. Müdafiə Nazirliyi də onun əlindən çıxacaq. Yəni o faktiki ordusuz general olacaq. Deməli, vəzifəsi güya böyükdür. Amma onun nə orduya nəzarət imkanı olmayacaq, nə Rusiyanın xüsusi xidmət orqanlarına nəzarət imkanı olmayacaq. O həqiqətən də elə katib olacaq. Təhlükəsizlik Şurasının katibi olacaq və bu mənada görünür Putin ona müəyyən ehtimadı var, amma hər ehtimala qarşı onu da qüvvədən məhrum edir. Və bu nəyin etirafıdır həm də? Deməli, onun etirafıdır ki, ötən 2 ildən artıq müddətdə Müdafiə Nazirliyinin müharibəyə rəhbərliyi effektiv olmuyor. Bax, bunun etirafıdır. Korrupsiya bir tərəfdən və effektiv idarə etmə olmuyor və ikili hakimiyyət olub. Bilirsiniz, Rusiyada indiyə qədər qəribə bir vəziyyət var idi. Bir tərəfdən orduya baş qərargah rəisi rəhbərliyi edir, ordunun birbaşa əməliyyatlarına və s. və ilaxır. Amma o bir tərəfdən Müdafiə Naziri də bir general paqonu taxıb, gəlib o da deməli ordunun bütün işlərinə müdaxilə edirdi. Mən Şoyğunu nəzərdə tuturam. Sanki bir iki başlıq vardı. Gerasimov, baş qərargah rəisi və Şoyğu. Bu iki nəfər də həmsədrli cinüstü üçün bir şeydir də. Heç də hər zaman uyum içində olmurlar. Və Müdafiə Naziri özü də general paqonu daşıdığına görə müdaxilə edirdi o işlərə. İndi yeni təyin olunan Müdafiə Naziri tam vətəndaş olacaq, mülki vətəndaş olacaq, belə deyək, hərbçi olmayacaq. Belousov heç hərbi paltar da geyməyəcək. Və indi onun vəzifəsi artıq bölündü baş qərargahla. Deməli, ordu ilə bağlı bütün işlər, əməliyyatların keçirilməsi, planlaşdırılması, qərarların verilməsi, hamısı qalacaq baş qərargahda, Gerasimovda. Amma yeni təyin olunan Müdafiə Naziri nə işlə məşğul olacaq? Ordunun təchizatı ilə məşğul olacaq və bu mənada Belousova, yeni nazirə, Putinin etimadı var. O yaxşı iqtisadçıdır. Əvvəl onun müşaviri olub. Onun müşavirliyindən gedib deməli nazir olub. Sonra baş nazirin müavini olub. Və yaxşı iqtisadçı imici var. Və indi Rusiyanın büdcəsinin 30-40% müdafiə xərcləridir. Yəni Müdafiə Nazirliyi dövlətin içində dövlətdir bu saat. Bütün büdcənin 30-40% müdafiəyə xərclənir. Və ona görə də İndi həmin o pulları düzgün idarə eləməkdən ötürü, demək, iqtisadçı və böyük siyasi ambisiyası olmayan adama üstünlük verilir. Bilirsiniz, indi Mişustinlə qaldı vəzifəsində Rusiyanın baş naziri, Belousov da gəldi. Bunları nədir birləşdirən? Bunlar texnokratdırlar. Bunların siyasi iddiası yoxdur. Yəni Putin faktiki olaraq uzun müddət üçün ətrafındakı, bütün diktatorlar kimi, ətrafında siyasi ambisiyası olan adamların saxlamadığının mesajını verir. Bu başqa iddialılara da mesajdır. Başqa iddialılara da mesaj verir ki, deməli, əgər onlar Putindən sonraki hakimiyyət haqqında düşünəcəklərsə, onlar da qəzəbə düşəcəklər. Mən indi demək xatırlatmaq istəyirəm, vaxt vardı, Rusiyanın müdafiə naziri vardı İvanov. O da çox ambisiyalı idi. Və hər yerdə analitiklər onun da gələcəkdə Putinin varisi olacağını düşünürdülər. Rusiyanın İddialı müdafiə naziri. İndi onu götürüb atıb prezident aparatında ekoloji işlərinə məşğul olmağa. Təsəvvür edirsiniz. İndi də Patruşev gəmiçiliklə məşğul olacaq. Demək, bunun hamısı onu göstərir ki, Rusiyada tək adam hakimiyyəti daha da güclənir. Rusiyada müharibə ölümdirim mərhələsinə keçir. Rusiya başa düşür ki, bundan sonra müharibəni davam etdirmək onun iqtisadiyyatı üçün daha da çətin olacaq.
Ona görə də iqtisadçını irəli verir, ona görə də ordunun uzun müddətli təchizatını əsas prioritetə çevirir və yeni müdafiə nazirinin əsas vəzifəsi Rusiya ordusunu uzun müddətli təchizatla təmin eləməkdir. Rusiya ordusunu uzun müddətli müharibəyə hazırlamaq deməkdir. Bu o deməkdir ki, Putin yaxın zamanlarda Ukraynadan əl çəkmək fikrində deyil, o uzun müddətli müharibəyə öz ordusunu hazırlaşdırmağa staf edir.